Gənc edə dini qurumlarla iç üzə dövlət komitəsinin Azərbaycan din dövlət modeli əsas istiqamətlər mövzusunda regional konfransı keçirilib. Şəhər icra hakimiyyətinin dəstəyi ilə keçirilən tədbirdə dini qurumlarla iç üzə dövlət komitəsinin sədri Mübariz Qurbanlı ölkəmizdə dini durumun sabitliyinin qorunması, dini dözümlülük ənənələrinin qorunub saxlanılması və radikal meyillərin qarşısının alınması istiqamətində həyata keçirilən tədbirlərdən danışıb. Müasir dövrdə bir sıra siyasi mərkəz və dairələrin, eləcə də bəzi ölkələrin münasibətlərində ikili standartların üstünlük təşkil etdiyi diqqətə çatdırılıb. Buna görə də humanist dəyərlərin arxa plana keçməsinin heç kəsə sirr olmadığını, din adı altında müxtəlif zərərli qrupların fəaliyyət göstərdiyi bildirilib. Qeyd edilib ki, milli mənəvi və İslami dəyərlərimizin qorunub saxlanılmasına və təşviqinə böyük ehtiyac var.